Bugünkü gəlişimiz və təşrif buyurduğumuz yer Şəkinin ürəyi adlandırıla bilər. Qala divarlarının arasında ucaldılan Şəki Xan Sarayı tarixin bir incisidir və ümumiyyətlə memarlıq sənətinin təkrarsızlıq bir nümunəsi olmaq etibarilə həm də böyük əhəmiyyətə malik olan bir yerdir. Gördüyünüz bu qala divarları tarixən 1743-cü ildə inşa edilib. Biz qala divarlarından içəri daxil olaraq oradakı tarixi məkanlarla sizi sirdaş olaraq tanış etmək istəyirik. Şəki Xan Sarayının özünün bir kiçik qala içərisində olması buranı daha əlamətdar edir. Maraqlıdır ki, gördüyünüz qala divarları Narın Qala deyə adlanırdı. Bu qala isə Şəki Xan Sarayı Narın Qalanın içərisində olduğu üçün bura iç qala deyərdilər. Və yaxud nisbətən balaca ərazini əhatə etdiyinə görə bala qala da söylənilərdi. Qala divarlarına gəldikdə, söhbət iç qaladan gedir, onlar kərpicdən, çaydaşlarından, əhəngdən və yumurtadan istifadə olunmaqla yerli arxitektura üslubuna tam əhatə etmək şərti ilə inşa edilib. Arxitektorlar və yaxud da bu binanı, bu qalanı tikən insanlar yerli şəraitə çox gözəl uyğunlaşmışlar və yerli tikinti arxitektura üslubunu mükəmməl qavradıqlarından gördüyünüz, bax bu, Xan Sarayının qapısı özü bir sənət əsəridir. Həmin sənət əsərindən içəri keçək və dünya əhəmiyyətli abidələr sırasında Azərbaycana böyük nüfuz qazandıran və təkrarsız bir arxitektura üslubunda inşa olunmuş Şəki Xan Sarayı ilə yaxından tanış olaq. Şəki Xanlarının sarayının həyətində olan, bax bu çinarlar da bir tarixi abidədir. 1530-cu ildə əkilmiş bu ağaclar özləri tarixi hadisələrə şahidlik etmişlər. 500-dən artıq yaşı olan bu çinarlar Şəki ərazisində olan ən qədim və ən ulu çinarlar deyil. Deyilənlərə görə burada yaşı 700 və 800 olan çinarlar da var. Bu çinarlardan biri avtovağzal yaxınlığında olan tarixi çinarlardandır. Saraya gəlincə o 1776-cı ildə Məhəmməd Həsən xan tərəfindən inşa olunması ehtimal olunur. Sarayın yeri hədsiz dərəcədə uğurla seçilib. Hətta bir neçə il bundan əvvəl Şəkidə olan zəlzələ nəticəsində ətrafda olan tarixi binalar, hətta qala divarları zədə alsa belə xan sarayından bütün bu qovğalar yan keçib. Hədsiz dərəcədə gözəl bir yerdə inşa olunmaq etibarilə həmçinin bütün Şəki sanki Şəki Xan Sarayının ayaqları altındadır. Sarayın tikintisi Abbasqulu adlı görkəmli bir memar tərəfindən və digər memarlar tərəfindən həyata keçirilib. Bu nadir memarlıq üslubu və təkrarsızlıq Azərbaycan memarlarının, Azərbaycan inşaatçılarına baş ucalığı gətirən sənət əsərlərindən biridir. Maraqlıdır ki, bu boyda sarayın tikintisində bir dənə də olsun mismardan istifadə olunmayıb. Tamamilə yerli tikinti məhsullarından və bir də saysız hesabsız yumurtadan istifadə olunmaqla bu sənət əsəri inşa edilib. Onun pəncərələrinə baxdıqda insan heyrət bürüməyə bilməz. Şəbəkə, Şəki ustalarına məxsus olan ən gözəl sənət nümunələrindən biridir. Deyilənlərə görə şəbəkənin hazırlanması hədsiz dərəcədə əzablı, çətin bir iş olaraq təxminən 1 kvadrat metrdə 5000-ə yaxın kiçik taxta parçalarından və rəngli şüşələrdən istifadə olunmaqla ərsəyə gəlir. Biz şəbəkə ustası ilə sizi tanış etməyə çalışacaq. Hələlik isə eyvana diqqət yetirin. Gördüyünüz bu güzgülər inşa zamanı İtaliyanın Venetsiya şəhərindən gətirilmişdir və 250 il keçməsinə baxmayaraq, sanki onlar dünən gətirilmiş və qətiyyən görkəminə xələl gəlmədən yenə də bu günlər insanların gözlərini oxşamaqda davam edir. Saray iki mərtəbəlidir və onun iki qapısı var. Həmçinin sarayın ikinci mərtəbəsində olan eyvanlara diqqət yetirin. Bu eyvanlar elə düzəldilib ki, müəyyən mental məsələlər burada öz həllini tapıb. Nədən irəli gəlir?
Bizim qarşımızda olan bu eyvanda bir zamanlar xanın qonaqları və kişi qonaqları əsasən eyvana çıxar və həyətə tamaşa edərdilər. Sol tərəfdəki eyvan isə bir qədər içəridədir və o xüsusən elə inşa olunub ki, burdan əyilib həmin eyvanda olan xanımları görmək mümkün deyil. Çünki eyvanın özü bir qədər içəridə inşa olunub. Həmçinin içəridə xan sarayının özündə də müəyyən arxitektura üslublarından və digər yerlərdə rast gəlmədiyimiz müəyyən arxitektura üslublarından istifadə olunub ki, bu barədə mən içəridə sizə məlumat verəcəm. Hələlik isə xan sarayının bayır tərəfindən, bu əzəmətli görkəmdən siz də zövq alın. Həm naxışlardan, həm nəqişlərdən, həm xüsusi işləmələrdən və bir də xan sarayının damında olan, damın altındakı olan taxtalar arası o gözəllikdən lütfən zövq alın. Hər şey xan sarayının qapısından başlayacaq. Bütün burada gördüklərini sizi heyrətə gətirəcək. Həmin o dövrlərdə texnikanın bəlkə bir o qədər inkişaf etmədiyini hesab etdiyimiz dövrlərdə qapı sadəcə olaraq açılıb bağlanan deyildi. Qapı siirtmə formasında olan, bax, belə üsulla açılıb bağlanardı və təkcə qapılara aid olmayacaq. Xan sarayının bütün pəncərələri siirtmə sistemi ilə aşağıdan yuxarı və yuxarıdan aşağı açılır və bağlanır. Qapıdan içəri keçərək xan sarayının birinci böyük otağı ilə sizi tanış etmək istəyirəm. Təəccübümüz davam edəcək. İnsanların mədəniyyəti və yerli xüsusiyyətlərə bələdiyi o qədər yüksək səviyyədə olub ki, onlar həmin o dövrlərdə stol və stulda əyləşmək qəbul olunmazdı və xan sarayında gələn qonaqlar xalça üzərində yerdən əyləşərdilər. Bu yerin çox hündürdə yerləşməsini nəzərə alaraq və ətrafda olan yerin küləkli olmasını nəzərə alaraq qapıların hər birində, bax belə, hündürlüklər var. Bu hündürlük nə üçündür? Düşündünüzmü? Yerdə əyləşən insan qapılar açıq olduqda yer tutan çəkməsin deyə belə hündürlüklərdən istifadə olunardı. Və bu cür istifadədən sonra heç vaxt yerdə oturmanıza baxmayaraq sizə soyuq dəyə bilməzdi. Deyilənə görə, burada gördüyünüz rəsimlərin bir qismi dahi nizaminin xəmsəsi, yəni poemaların, qəhrəmanlarının motivləri əsasında, digərləri isə müəyyən mənzərə və simvollardan ibarətdir. Həmçinin batal döyüş səhnələri və sərkərdələrin müəyyən tarixi həqiqətləri əks etdirdiyi də bu otaqların müəyyən yerlərində öz əksini tapır. Ən gözəl cəhət güzgülərdən geniş istifadə olunmasıdır. Tavanın müəyyən hissəsində birinci zalda olan bu güzgü və onun altında olan fəvvarəyə diqqət yetirin. O zamanlar kondisioner yox idi və yayın hədsiz dərəcə isti günlərində bax, burada olan bu fəvvarə kondisioner rolunu oynayardı. Onun fəvvarədən çıxan, sızan su havanın dəyişməsinə və sərinləşməsinə də xidmət göstərərdi. İnsanlar məşğul olduqları hər bir işi mükəmməl qavramışdılar. Tərk etdiyim otaq xan sarayının qonaq otağı idi.
otaqlar bir-biriyle belə ara kəsmələr vasitəsilə aralanırdı və bu ara kəsmələrdə odun qalamaq üçün xüsusi yerlər, təbii ki, şəbəkələr və çox gözəl görüntülər və digər otağın qapıları eyni ilə digər otaqların qapılarını da təkrarladı. Yəni, qarşıdakı hündürlük və qapıların ölçülərinə qədər hamısı bir-birini təkrar edir. Amma bu otağın, bura dəftərxanadır, bir özəlliyi var. Gəlin onunla siz tanış edin. Diqqət yetirin. Dəftərxananın tavanı digər otaqlara nisbətən alçaqdır. Nəyə görə? Deyilənlərə görə xanım dəftərxanasında müəyyən əmrlər, müəyyən göstərişlər, müəyyən fərmanlar və dövlət sirləri müzakirə olunduğundan və daha çox onları dəftərxanaçıya və ya arxivarusa, indiki dillə söyləsək, təqdim olunduğundan sirri saxlamaq üçün bu otağın üzərindəki otaqla məsafəsi bir qədər geniş götürüldüyündən dəftərxananın hündürlüyü digər otaqlara nisbətən bir qədər alçaqdır. Sirliyi qoruyub saxlamaq üçün burada da həmin bu vasitələrdən istifadə olunardı. Dəftərxananın otağı həmçinin digər otaqlara nisbətən çox sadədir. Müəyyən sənədlərin saxlanması üçün otaqlarda müəyyən yerlər var idi və bura sırf işçi otağı idi. Digər mərtəbəyə qalxmaq üçün isə bu otağı dəftərxananı tərk edərək yuxarı qalxmalıyıq. Pilləkanlar çox hündürdür və onlar taxtadan hazırlanır. Bunun həm gigiyenik, həm də müəyyən sirlilik məqamı var. Biz artıq ikinci mərtəbədəyik. Burada xanımlara məxsus otaqlar və bayaq sizə haqqında söz açdığım xanımların əyləşməsi üçün eyvan və digər otaqlar var. Bu otaq isə xanımların otağıdır. Diqqət yetirin, nə qədər gözəl rənglərdən istifadə olunub və xanımların və xanımı Xurşud xanımın gələn qonaqlarının bu otaqda qəbul olunmasını nəzərə alaraq xanım qonaqların ruhunu oxşamaq üçün və gözlərini oxşamaq üçün daha çox gül çiçək rəsimlərindən istifadə olunub. Yeri gəlmişkən, təəssüflər olsun ki, bu xan sarayında rəsimləri çəkən rəssamların adlarını tarix yadında saxlamayıb, amma onların hər bir əsəri, hər bir otaqdakı bu gül çiçək, mənzərə və döyüş səhnələrinin ehtiva olunması Azərbaycan rəssamlarının, rəssamlıq məktəbinin, rəngkarlıq məktəbinin ən gözəl nümunələridir. Hal-hazırda dayandığımız bu otaq digər otaqlardan özünü rəsimləri ilə fərqləndir. Yeri gəlmişkən, rəsimlər tamamilə şərqə məxsus olan həm canlılar, həm bitkiləri, həm də hadisələri özündə ehtiva edir. Diqqət yetirin, döyüş səhnələri və yaxud da xanların və şahların ova çıxma səhnələri nə dərəcədə gözəl göstərilmişdir. Və burada, bu otaqda olan insan özünü hədsiz dərəcədə rahat bir yerdə hiss edir. Ümumiyyətlə, belə söyləyirlər ki, Şəki xanlığı çox əminəmanlıq olan yer olduğundan və burada hökmdarların insanlara rəiyyətlə çox xoş rəftarından ruhlanan insanlar öz şəkillərində, rəsimlərində də bunu ehtiva etmişlər. Bu otağa gəlincə isə ən böyük otaqlardan biri olmaq etibarilə fantastik dərəcədə gözəl rəsimləri ilə və sanki cənnəti xatırladacaq yerləri ilə digər otaqlardan fərqlənir. İrəlidə bizi ikinci mərtəbədəki üçüncü və sonuncu otaq gözləyir. Yuxarıda gördüyünüz bu yazılarda memarın və rəssamın adı həkk olunub, memarın adı
əslən şəkil olan Abbas, rəssamın adı isə Qarabağlı Qəmbər imiş. Xan sarayının ikinci mərtəbədəki sonuncu otağı.